Qarabağda 16 ədəd Haymars bütün situasiyanı dəyişib. <laughs> cəmi 16 ədəd. Hə, cəmi 16 ədəd Haymars şeyi dəyişibdir. Situasiya Ukraynadadır. Siz fikirlərin, əgər əməlli başda son maliyyətlərini belə versələr, əgər versələr, görünülərlər baş verəcək ondu hmm. ki, Rusiyandakı köhnə qalıq ə, silahları arsenalı buna cavab verə biləcəmi? Bir təcrübəti var ki, yavaş-yavaş verirlər ki, Rusiyanın əlindəki hər şey çıxsın və ona bənzər hər halda kənardan belə bilisiniz necədir, açıqdır, qlobal oyunda, qlobal oyunda bu günlər Ukrayna müəyyən dərəcədə həqiqətən poliqondur. Hmm. Qlobal oyunda. Yəni ki, Qərb, Rusiya qarşıdurmasında çox təəssüf ki, Ukrayna poliqondur, amma Hətta və siyasət də belə gətirib çıxardıbdı. Burda Ukraynanın Rusiya'nın hər gün geri çəkməsi var. Hər gün gərginə. Bayaqdan cəmiyyətə az təsir eləyirdi. Amma indi hiss edirsinizmi cəmiyyətə hissəsiz, hissə, təkcə cəmiyyətin özüdə sıravi vətəndaşlarına yox. Rus cəmiyyətinə. Bəli, artıq daha çox ideoloqlarına, daha çox komandanın üzvlərinə, biznesmenlərin onsuz da dünənindən təsir eləyir bu vəziyyət. Bunlar dondurulmuş pulların falan ağlına. Dariya Dugina'nın öldürülməsi, yəni söhbət onu Ukrayna özlərinə götürmür əlbəttə ki. Söhbət ondan gedir ki, siz də o tarixə oxumusunuz da, daha doğrusu orta məktəbdə biz onu keçmişik də. Narodovolçular yazdılar. Yəni yani 1918-81-ci II Aleksandrı kim öldürdü? Guya demokratiya istəyən narodovolçular, Vera Zasulits, Kibalçic, bunların ə, dədəsi Bakunin belədəydi. Də, bunlar o ideyanın yəəsiyərləri idilər. Guya ki, demokratiya çatdırmaq üçün nə iləmək lazımdır? Lenin qardaşı da bu işləri. Ulyanov tor deyib, bəli, Aleksandr. İndi bax o proses Rusiya cəmiyyətində gedir. O Rusiya azadlıq ordusu adı ilə ki, ki getdi, üzərinə götürdü. Bu ola bilər. Bu təkçə e, Ukrayna müharibəsinə etiraz deyil. Rusiyada siyasi hakimiyyət orqanına mübarizənin tərkib hissəsidir. Yəni Rusiyada bir gizli təşkilat olmasa, bu Rusiyanın tarixi prosesinin artıq həmin o prosesin tarixi proses təkrar olunur və qanlı səhifəyini. Rusiyada hansı hakimiyyət bir-birinə qansız olaraq ötürülübdü? Bax belə deyək ki, demək ki, çar Sovet hökuməti, Sovet hökumətindən də belə ki dağılması bütün SSR dağılanda nələr baş verdi özünüz gördünüz. Bax indiki vəziyyətdə də Rusiyanın içərisində mənə elə gəlir ki, hakimiyyət uğrunda mübarizəni sadəcə bu xəttin seçiblər ideoloqlar pusad qorxurlar. Hı -hı. Yəni Salavyov, Simanyan, digərləri, o Salavyov komandası var, heç çıxıblar. Böyük sözünlə, böyük qorum qoruma varla bilirsiniz. Qoruma, qoruma dəstəyi ilə. Onların kərcindir. maşınları belədir ki, bütün axtarılır, ondan sonra onlar otuzdururlar oraları ki, ki ondan sonra getsinlər. Bu təsadüfəsiz biz də jurnalistiyidə. Biz öz ölkəmizdə başlayırıq qorxmaq qorxu ki, birdən Ermənilər gəlib. Əlbəttə hamsı qorxur. Elə bilməyin ki Putin də qorxur, Putindən sonrakılar da qorxu ki, nə ola bilər. Hmm. Siz deyəcəksiniz e, ki, bircə qalıb növbə silahından istifadə etməy. Və bu günlər bir məqalə oxudum, yəni ki, daha doğrusu Pentkovskinin e, məqaləsi idi. Pentkovsk deyir ki, Putin ona əlatsa, Putin öldürəllər. Hmm. Sual verir ki, qorxaçı, kim öldürərlər? Deyir, çöldən də öldürə bilərlər, içərdən də. Yəni ki, daxildən də öldürə bilər ki, sən bizi hara aparırsan? Yəni bəşəriyyətə aparırsan. Onlar işara verdilər ki, siz atsaz bunkerə vuracağıq. Hər halda bilirik hər halda. Yəni ki, o hər iki variant var da, hər halda Rusiyada da o, hakimiyyət orqundan mübarizə yenə də bir qanlı səhifəsinə başlayıbdı. Adincovada olmuşdu da bu qətil vəhdə, yəni ki, terror hadisəsi deyə də tarixə düşür. Adincovda böyük bir bazar var. Hə. Əgər məqsəd insanlara zərər gətirməkdirsə, hansı bir diversiya törətməkdirsə, bazarda törətsəydilər daha çox adam ölərdi Hı -hı. də. Am onun siyasi şəxsiyyəti çox aşağı olardı. Hıh, -hı. çox aşağı olardı. Am ideoloqlar və hətta ideoloqların tərəfində duranların birinin qətl edilməsi siyasi hakimiyyətə qarşı mübarizədir. Ukrayna olsaydı, bəlkə də Ukraynanın əli olsaydı, elə də duran da cəmaатda əks reaksiya yaratmaq üçün e, belə də bazarı partladardı. Böyük bazar var Adinsov olmadı. Məs ideoloqlar. Ona görə indi içəridə o qədər xoftadılar, o qədər çəkindirici şeydir. Biz Ukrayna olan məhəbbətimizlə biz hər şeyin içindən danışmaq istəyirik. Amma hər şeyin içindən deyil də. Özünüz görürsüz ki, Zelenski də çıxışında da deyir ki, bizə silah verin, pul verin. Bizim bir adamımız var, vuruşacaq. Çətindir. Ukrayna üçün də çətindir. Rusiya üçün isə dalama-diranıblar, geri çəkələ bilərlər. Ona görə hərdən bəzi liderlər vasitəsilə ki, Zelenski sifarişlər gedir ki, gəlsin, danışaq, sülh danışaq. Hamısı yalvarır faktiki olaraq.